Media savadlılıq nə deməkdir? Öncə media və savadlılıq anlayışlarını bir-birindən ayıraq. Media izah etdiyim kimi müəyyən vacib, önəmli yenilikləri, müəyyən informasiyanı bölüşmək üçün bir vasitədir. Kütləvi auditoriyana bölüşmək üçün bir vasitədir. Savadlılıq isə hansısa bir mətni, hansısa bir informasiyanı oxuya bilmək, onu analiz edə bilmək və ondan müəyyən nəticələr çıxarda bilmək qabiliyyətidir. Və bu iki anlayış niyə bir demək ki, söz birləşməsində birləşir? Media savadlılıq nə deməkdir? Media savadlı insan medianın ona yolladığı mesajları düzgün şifrələyə bilir. Yəni, baxın, məsələn, bu yaxınlarda belə bir informasiya getdi ki, Telegram, özünüz bilirsiniz bu messengerdə, Telegram öz, demək, kriptovalyutalarını buraxmağa başladı, düzdür. Mən əgər bu informasiyada olan mesajı anlamıramsa, götürüb onu özüm üçün şifrələyə bilmirəmsə, mən onunla bağlı heç bir gedib, məsələn, Telegramın hansısa bir aksiyasını almayacağım, hansısa bir iqtisadi hərəkət eləməyəcəm və s. Ona görə media savadlılıq ona gətirir, çıxardır ki, sən medianın sənə ötürdüyü mesajlardan düzgün faydalanırsan, onu öz gündəlik həyatında istifadə edirsən, eyni zamanda tənqidi təfəkkür prinsiplərini tətbiq edirsən və sənə göndərilən hər bir mesajı o süzgəcədən keçirirsən, onun nə qədər səhih, doğru olduğunu özün qərar verirsən. Yəni, media savadlılığın ən önəmli cəhəti odur ki, vətəndaş ona yönəlmiş mesajları müəyyən süzgəcədən keçirə bilir, onu öz gündəlik həyatında istifadə etmək üçün rahat bir vasitə kimi istifadə edir, yaxud ona hansı mesajların ötürüldüyünü özü üçün analiz edir və onların nə qədər doğru olub olmadığını bilir. Media savadlılıq bütövlükdə çox bu an çox trenddə olan bir sahədir və əksər ölkələrdə media savadlılıq orta məktəblərin son siniflərindən keçirilməyə başlayır. Mən evə gəlir ki, media savadlılıq sahəsində bu addımları artıq biz də atmağa başlamalıyıq. Media savadlılıq üçün nələr lazımdır? Yəni, sizə təqdim olunan mətnlərə tənqidi təfəkkürlə yanaşmaq lazımdır. Mətnlərdə yer tapan, orijinal faktları özünüz üçün müqayisə etməlisiniz və o faktların nə dərəcədə gerçəyə uyğun olduğu üçün özünüz qərar çıxarmalısınız. Bundan başqa, nəzərə, biz sadaladıq ki, mass kommunikasiyanın 4 sahəsi var, 4 tipi var. Bu, PR-dır, xalqla əlaqələrdir, ictimaiyyətlə əlaqələrdir, jurnalistikadır, reklamdır və siyasətdir. Yəni, təsəvvür edin, bunların içərisində yalnız fakta xidmət edən bir sahə jurnalistikadır. Media savadlılıq həm də media aləmindən dəqiq xəbərdar olmaq, medianın işləmə prinsiplərindən xəbərdar olmaqdır. Yəni, jurnalistikada əsas, jurnalistika fəaliyyətinin əsası faktı qərəzsiz, dəqiq və operativ çatdırmaqdır. Digər bir bəlir sizin faktınız hansısa bir qaynağa əsaslanmamalıdır. Yəni, təbii ki, əgər bir qaynağa əsaslanacaqsa, burada artıq şübhələnməyə bir əsas var ki, nə dərəcədə səhihdir bu xəbər. Məsələn, bir yanğın haqqında siz xəbəri yalnız söndürənlərdən alacaqsınızsa, anında düşünməlisiniz, bu yanğından ziyan çəkən tərəf kimdir? Sakinlərdir. Sakinlərdə nə üçün informasiya yoxdur? Yaxud həmin yanğını söndürməyə gələn digər bir təşkilatın üzvləridir. Nə üçün onlardan informasiya yoxdur? Yəni, faktın bir neçə mənbədən təsdiqləndiyini hökmən əmin olmalısınız. Və jurnalist mətnlərində yəqin fikir vermişsiniz ki, hökmən ciddi nəşirlər, ciddi yayım vasitələri həmişə qaynağı mənbəni xüsusi qeyd edirlər. Yəni, bu, jurnalistikanın qaydalarından biridir ki, hansı mənbəyə əsaslanmağı ən öndə verirsən. Demək, olayın olma tarixindən sonra deyirsən ki, filan mənbəyə əsasən bu olaylar baş vermişdir. Yəni, bu da çox önəmlidir. Yenə deyirəm, o 4 mənbədən, kütləvi kommunikasiya mənbəsindən ayırmalısınız ki, bu jurnalistikadır, bu xəbərdir, xəbər jurnalistikasıdır və nə dərəcədə eksklüzivdir və nə dərəcədə səhihdir. Məsələn, mən informasiya araşdıranda hansısa bir operativ olayla bağlı, mən Dünya Kanalı, Əl Cəzirə, BBC, CNN, o kanalların verdiyi xəbərləri çox diqqətlə izləyirəm. Çünki mən bilirəm ki, bu insanlar, bu təşkilatlar, bu xəbər agentlikləri, xəbər konsernləri öz markalarını, brendlərini çox qoruyurlar, çox dəqiq ona yanaşırlar və o xəbəri bir neçə
yerdən, hətta daxilə, öz daxili demək prosedurlarında bir neçə fakt mənbədən demək təsdiqləməmiş, ictimaiyyətin diqqətinə çatdırmazlar, kütləviləşdirməzlər. Çünki bir dəfə sən əgər sənin media orqanına olan inamı itirirsənsə, bir dəfə nə isə yanlış edirsənsə, sonradan bu inamı qazanmaq çox çətindir. Çünki mediada əslində namuslu bir insan kimidir. Sən öz davranışlarında, öz hərəkətlərində çox diqqətli olmalısan və özünə rəva bilmədiyin heç nəyi, yanlış olan şeyləri həyata keçirməməlisən. Və media orqanı heç vaxt yalan danışmamalıdır. Media orqanı heç vaxt təsdiqlənməmiş faktları olmuş fakt kimi təqdim etməyə sadəcə olaraq peşəkarlıq baxımından haqqı yoxdur. İzlədiyiniz videonu bəyəndinizsə, bizə abunə olmağı unutmayın. Ünvanımız Barama Media.